kitap özü aktivizmden ruhlanıp yazılı. Biz bugün burada Egalite Neşriyatı'nın yeni çaptan çıkmış kitabının terkimatı için toplaşmışız. Antikapitalist, antiliberal ve antiliberal siyasetlere karşı feminist harekatı hemşinin ehtiva ediyor. Kamil Hazret diyor ki, feministler hakkındaki bir transmilli feminist harekat, güçlü bir transmilli feminist harekat görülür. Neye göre karar verdiniz ki bu kitabı Azerbaycan okuyucularıyla tanış etmelisiniz? Komanda olarak hazırda Azerbaycan dilli oxucuya deməli tənqidi və progressiv fikirlərə həyat eləyən həm bədii, həm də nəzəri akademik kitabların tərcüməsi və çatdırılması tərcüməsi ilə deməli məşğuluq. Niyə görə məhz 99% üçün? Yəni bu 99%-in tərkibindəkilər kimlərdir? Kitab feminizmə giriş kitabı deyil, əksinə feminizmlə bağlı tanışlığı olan, deməli müəyyən səviyyədə feminist ədəbiyyatla və feminist fikirlə, ideologiya, nəzəriyyə ilə tanışlığı olan insanlar üçün nəzərdə tutulub, onlara feminizmin yeni bir aspektini gətirir və onları deməli kimlik hərəkətləri, tək kimlik hərəkətləri səviyyəsində feminist hərəkətləri müdafiəsi ilə yox, daha çox ictimai deməli sferanın bütün problemləri ilə maraqlanan, onları özündə ehtiva eləyən interseksional, deməli transmilli, beynəlmiləlçi, ətraf mühitçi, deməli anti-irqçi, anti-kapitalist, anti-sistem və anti-liberal bir feminist mübarizənin manifesti şəklində özünü təqdim eləyir. Feminist deməli araşdırma Azərbaycanla bağlı ciddi həqiqətən araşdırma olursa, hər birinin köklərinə enmək mümkündür. Məsələn, hətta kitabın nəşri yəni tərcümə və s. də yəni bu proseslərlə birlikdə artısa bir 4 ay kimi bir vaxt apardı. Kitabın satışı 6 manatdır. Kitab mağazalarında, şəhərin bir çox kitab mağazalarında olacaq. Həmçinin Boho, WSpace kimi bəzi kafelərdə də ya da başqa kafelərdə də əldə etmək mümkündür. Həmçinin bizim saytımızda sosial media hesablarından və s. oralardan da sifariş verib çatdırılma şəklində eləyə bilirik, yəni çatdıra bilirik. Siz ondan mənasını